Babasil xəstəliyi və onun yaranma səbəbləri. Babasilin müalicəsi. Lazer üsulu ilə babasil əməliyyatı. Qaraciyərin müasir müayinə və müalicə üsulları. Elastometriya nədir? Virus hepatitinə yoluxanlar. Diqqətiniz bizdə olsun. Hepatitlərin müalicəsi varmı? Hepatitdən qorunma yolları. Az sonra sağ olmalında. Hoş gördük hər birinizi, salamlayıram sizi. Sağlam olun efirdədir və düz bir saat ərzində sağlamlıq haqqında söhbət açacağıq. Bugün də məhz sizin istəyinizlə hazırlamışıq verilişimizi və inanın ki, həm Instagram səhifəmizə, həm Facebook səhifəmizə, həm Grand Hospitalın səhifələrinə həddindən artıq çox suallar gəlir. Bizdən müxtəlif mövzular haqqında söhbət açmağımızı, araşdırmağımızı sizə təqdim etməyimizi istəyirsiniz. Elə biz də sizin istəklərinizi nəzərə alıb, təbii ki, bugün dünyada ən çox yayılmış xəstəliklərdən biri olan babasil, yəni hemoroid haqqında söhbət açacağıq. İnsanlar arasında 80%-dən çox yayılıb dünya üzrə və bu xəstəlik vaxtında müalicə olunmazsa, o zaman ağır fəsadlara kimi gətirib çıxara bilər. Hansı fəsadlar ola bilər və biz bunlardan necə uzaq qalaq? Həmin o 80% insanların arasında olmamaq üçün nələri bilməliyik və nələri etməliyik? Bu haqda ümumi cərrah, Türkiyə Koloproktoloji Cəmiyyətin üzvü proktoloq Türkan Gündüz danışacaq alqışlarınızla. Türkan xanımı dəvət edirik. Xoş gəlmişsiniz Türkan xanım. Buyurun, əyləşin zəhmət olmasa. Türkan xanım hemoroid haqqında ən müasir bilgiləri sizin nəzərinizə çatdıracaq. Ona görə də mən əminəm ki, hətta bilgiləri olan insanlar da ekran qarşısında kilidlənəcəklər. Çünki Türkan xanım daim beynəlxalq konferanslarda iştirak edir bildiyimizə görə və elə bu müddət ərzində də çox yaxınlarda da yenə də Antalya'da səhv eləmirəmsə keçiriləcək bir konferansda iştirak edəcək. Mövzumuzu elan elədim Türkan xanım. Biz bugün məhz sizin sahənizdən, yəni babasildən söhbət açacağıq. Ümumiyyətlə babasil necə yaranır? Babasil nədir ümumiyyətlə? Babasil xəstəliyi, demək, vena damarlarının varikoz genişlənməsi deməkdir. Bu zaman necə ki, ayaqlarımızda vena damarları genişlənir, şişir, eyni şəkildə də bağırsağımız da venoz kələfdən və arterial kələfdən əhatə olunmuşdur. Yəni, bunun bir neçə səbəbi ola bilər. Başlıca səbəblərindən biri qəbizlikdir. İkinci səbəbi oturaq həyat tərzidir. Üçüncü, ishaldır. Və düzgün qidalanmamaq rejimi, həddindən artıq kilolu olmaq, bunlar hamısı babasili yaradan səbəblərdən biridir. Doktor, bax, söylədiniz ki, ayaqlarda olan damarlar kimi. Yəni, bu bizə bir siqnal verə bilərmi ki, məsələn, ayaq damarlarında bir problem var və damarlar var və yaxud da elə olur insanlarda, qollarında da olur belə damarların daha qabarıq üzə çıxması. Bu insanlarda babasildə problemin olmağı, yəni zərurəti yaranır. Yəni, əgər ayaqda varsa, məsələn, babasildə olacaq. Yarana bilər. Belə deyərdim mən sizdə, ümumiyyətlə, Günay xanım, əhalidə də, yəni daha çox yayılıb bu babasil xəstəliyi. Belə deyərdim, 80-70% artıq insanlarımızda babasil xəstəliyi yaranıb. Bəli, o demək deyil ki, 100% əgər bunun ayağında problem varsa, mütləq babasili də olacaq. Amma bunlar bir-birinə bağlantılıdır. Gənəldə, məsələn, bizə müraciət edən patientlərimizin çoxsunda babasil xəstəliyi olanda çoxsu vena damarları ayaqlarında və venoz damardan yəni problem yaşayıblar vaxtı ilə və buna görə də həkimə müraciət edib əməliyyat olublar hətta, belə deyərdim. Çünki venoz kələf olduğuna görə bir-birinə bağlantılıdır. Bir neçə gün bundan öncə, doktor, mən öz Instagram səhifəmizdə belə bir sual ünvanladım ki, gələn dəfə hansı mövzudan danışmağımızı istəyirsiniz və siz inanmazsınız. Bizim o söylədiyimiz 80%, yəni 70-80% civarında olan elə insanlar, həmin o göstəricini mən Instagram səhifəsində yazılan şərhlərdə də gördüm. Hər kəs babasildən danışmağımızı istəyirdi və elə bizə müraciət edən mən valideynlərə səslənmək istəyirəm. Diqqətli olsunlar, çünki uşaqlarda olan babasildən və hansı səbəblərdən yaranmağından və hansı məsləhətlər verə bilərik sizə, bu haqda da söhbət açacaq doktorumuz. Amma istəyərdim ki, ümumiyyətlə bu babasildə hansı şikayətlər olur? Bu haqda da tamaşaçılarımıza məlumat verək. Çünki çox zaman olur ki, insanlar özlərində bəzi əlamətləri görürlər. Amma çaşdırırlar ki, bu problem nəyə aiddir? Yəni, məhz babasilə aid olan şikayətlər hansılardır? Mən bunu qeyd eləmək istəyirəm ki, babasil özü də iki yerə bölünür. Daxili və xarici babasillər. Daxili babasillər özləri də dörd yerə bölünür. Birinci, ikinci, üçüncü, dördüncü mərhələ. Əgər ilkin mərhələdədirsə, patientlarımız bu babasilləri görmürlər və deyirlər ki, bəlkə məndə doktor babasil yoxdur. Burada da əlamətlərinə dəyinmək istəyirəm.
pasiyent bizə müraciət eləyəndə biz artıq anamnez topluyuruq, yəni sorğu-sual edirik pasiyentimizi. Bu zaman qaşınma şikayətindən çox şikayət eləyirlər. Anal bölgədə qaşınma şikayəti və başlıca səbəblərdən biri qanama problemi ola bilər. Məsələn, xəstə heç bir diskomfort hissi hiss eləmir. Sadəcə böyük bayra gedəndə deyir ki, məndə qanama oldu. Yəni defekasiya aktı baş verəndə ola bilər ki, qanama olur. Bəli, bəli. Qanama olur. Onda da biz müəyyən edirik, xüsusi anaskopumuz var bizim ki, biz baxırıq işıqla içəriyə baxanda görürük ki, bəli, burada artıq daxili babasil var, ikinci mərhələdir, yoxsa üçüncü mərhələdir, yoxsa dördüncü mərhələdir. Və bunun üzərində belə deyərdim ki, yəni müasir indi danışacağıq o barədə müalicə üsullarımız var ki, bəli. Hansı ki qapalı əməliyyatda pasiyent bizə müraciət edəndə eyni gün biz onu əməliyyat edirik qapalı şəraitdə və buraxırıq. Bax doktor söylədiniz ki, həmin o babasil olanda xəstələr bundan xəbərdar olmadan öncə anal hissədə, yəni bölgədə qaşınmalar olur. Bəli. Yəni bunu çox zaman qurtla da səhv sala bilərlər. Çünki bilirik ki, çox zaman uşaqlarda, elə həmçinin böyüklərdə də anal hissədə qaşınmalar olduqda söyləyirlər ki, bu qurdun əməliyyatıdır, qurd ola bilər. Bəli, bəli. Yəni bunu ayırmaq üçün biz nələri bilməliyik? Bunu ayırmaq üçün əlbəttə ki, bəzi pasiyentlər, hətta mən deyərdim ki, nəcisin analizini verib bizim yanımıza gəlirlər. Baxırlar ki, deyirlər, "Yo, doktor, qurdum yox imiş. Mən ondan sonra gəldim sizin yanınıza." Demək ki, ondan şübhələnirlər. Bəli, birbaşa çox haqlısınız, Günay xanım. Birbaşa qurddan şübhələnirlər, belə deyərdim. Amma tək qurd xəstəliyində deyil. Əlbəttə ki, biz onu müayinə zamanı analizlərdən keçirdikdən sonra müəyyən edirik ki, bəli, bu pasiyentimizdə babasil varmı? Düzdür, uşaqlarda babasil yaranmağı deyərdim ki, sizə qurdla bağlı ola bilər. %50 deyərdim. Çünki 2-5 yaş aralığında uşaqlarda qəbizlik problemləri olur və qurd problemi də yaşana bilir. Buna görə də pediatrlarımız bunu müalicə edirlər və bizim yanımıza gəlir. Qəbizlik problemi olanda anal çat və yaxud da babasil ola bilər. Ona görə də biz ona görə konservativ müalicə yerli mərhəmlər təyin edirik uşaq olduğuna görə və keçib gedir müəyyən müddətdən sonra. Bax elə özünüz toxundunuz, çox gözəl bir məqam oldu. Mən istərdim qısaca olaraq həmin o gənc valideynlərə məsləhətlərinizi verərdiniz. Çünki həddindən artıq çox suallar səslənir ki, uşaqda qəbizlik var, biz bunu necə aradan qaldıraq? Təbii ki, biz hər zaman verilişdə müəyyən məsləhətlərimizi veririk, amma bir doktorun, proktoloqun dilindən bunu eşitmək daha uyğun olardı. Əziz valideynlər, diqqətli olun və mən səhv eləmirəmsə şəhərlərdən birində bizə Moskvadan baxan bir xanım var idi və söyləyirdi ki, mən burada təkəm və uşağım körpədir. Mən necə eləyim ki, övladımın bu əzab əziyyətinə son qoyum? Çünki doğrudan da uşaqlara çox əzab əziyyət verir. Yəni birinci burada başlıca səbəb qidalanmaya biz baxmalıyıq, qidalanmağa və əgər bağçaya gedən uşaqlardırsa, yəni oranın sterilizasiya əlbəttə orada qeyri-mümkündür. Uşaqların əgər birində infeksionlu xəstəlik varsa və yaxud da biri iltihabi qurdu varsa, hətta bunu deyərdim bulaşdırıcı da olur. Yəni tualet yəni tərtəmiz olmalıdır belə deyərdim. Bağçada artıq müdiriyyət tərəfindən yediyimiz qidalar düzgün, yəni düzgün bəslənməlidirlər. Uşaqlar məsələn quru yeməklərə çox üstünlük verməsinlər. Bunu məsləhət görərdim. Tualetdə çox zaman keçirtməsinlər. Bəzən körpə uşaqları qarşıqa qoyurlar, Günay xanım. Gedirlər, valideyn məsələn kuxnədə yemək mi bişirir, televizora mı baxır və o uşaq saatlardan olur ki, hətta əlində telefon ya bir oyuncaq oturur tualetdə zaman keçirir. Eləməz babasının yaranma səbəblərindən ən başlıcasıdır, mən deyərdim ki, odur. Bəli, oturaq həyat tərzi, bunu deyərdim. Bir də ki, tualet kağızı ilə silməsinlər uşaqların arxalarını, bunu deyə bilərdim. Yəni, bol maye içsinlər, təmiz hava, doğru qidalanmaq, meyvə, səbzə ağırlıqlı uşaqlara da eyni şəkildə böyüklərdə qidalanmağını məsləhət görürəm. Türkan xanım, əslində bildiyimizə görə siz bir yenilik gətirmisiniz tibbə və bu lazer üsulu ilə babasil əməliyyatıdır və mən səhv eləmirəmsə o lazer artıq bizim studiyamızdadır. Mən istəyərdim ki, elə bu üsulla tamaşaçılarımızla tanış edəsiniz. Buyurun zəhmət olmasa bizim bu masamızın ətrafına. İlk Avropa oyunları yüksəlir. Bu tibbdə artıq var, müasir müalicə üsullarından biridir. Sadəcə mən Azərbaycana əlimizdən gəldiyincə çalışırıq ki, gətirək nə müasirlik varsa. Bu aparatın adı nədir, bəli, doktor? Bu infrared koagulasyon lazer alətidir. Amma bir də burada bir alətimiz də var. Bu da lazer. Ən son çıxan lazer alətlərimiz ikisidir. Bunların ikisidir. Biz burada əgər proktoloji müayinəyə xəstə gəlirsə, ilkin biz anaskop vasitəsilə pasiyenti müayinə edirik. Yəni daxili babasillərin diaqnozunu qoymaq üçün. Bunun xüsusi işığı olur. Həmin bu işıqdan biz anaskopla daxil olduqdan sonra bunu geriyə çək.
çəkirik. Və o zaman həmin o varis babasil damarları girirlər bunun içinə və biz o işıqla görürük ki, hansı istiqamətdədir o babasil damarları. Yəni, çox zaman üzdə olmaya da bilər, babasil daxildə də ola bilər. O zaman bu cihaz sizin köməyinizə çatır. Bəli, bəli. Buradan hətta qeyd eləmək istəyirəm ki, bu alətlə biz, burada ayarlayım, demək fikir verin, bax bunun ucluğu var, eyni lazer, ona görə lazer gedir. Biz həmin bu daxili anaskopla, daxili babasiləri tapırıq və burada işıq, fikir verin. Görürsünüz, bu işıqlardan bu prosedura hansı istiqamətdə deməli, daxili babasili görməyə imkan verir. Doktor, elə yeri gəlmişkən sizə sual verim. Ümumiyyətlə, demək olarmı ki, xarici babasili daha çox ziyandı insanlara, yoxsa daxili babasili? Hansı daha qorxuludur? Eyni şeydir, heç bir eyni məntiq daşıyır. Sadəcə olaraq, xarici babasili ağrı verir. Çöldə şişkinlik olduğuna görə xəstə otura bilmir, diskomfort hissi yarada bilir xəstədə. Bir də görsən ki, kombina babasilər olur. Dedim, 4 mərhələdən ibarətdir daxili babasil. O da şişir, eyni zamanda gəlir çöldəki babasillə birləşirlər, o əkiz babasil. Deyilər bəzən il arasında və xəstə hətta gələndə bizim yanımıza otura bilmir. Yəni, dəhşət diskomfort hissi verir və qanama şikayətləri ilə birbaşa bizə müraciət edir. Yəni, biz burada sadəcə bu alətin vasitəsi ilə bunun özünün ayrıca işığı olur və biz bu lazeri tutub, yenə deyirəm, damarların istiqamətini bəlirləyib onu yandırırıq bu qaydada. Deməli, belə bir işıq yanır, gördüyünüz kimi. Özünün də vaxtı var, vaxtına ayarları hansı istiqamətdədirsə yandırırıq və çox gözəl, effektiv bir müalicə üsludur. Pasientimiz heç bir ağrı acı hiss eləmədən evə yazılır. Doktor, bu da digər bir cihazdır. Bəli, bu da lazer alətidir. Bunun aləti çox böyük olduğuna görə avadanlığı maalesef bura gətirə bilmədik. Demək istəyirəm ki, bunun da ucunda... Bunun işi necədir? Burada da eyni şəkildə, necə burada işıq yanırsa, burada da işıq yanır. Sadəcə bunu qıraqdan kəsi yaparıq. İncə bir insizyon deyirlər, kəsi yaparlar. Və bu içəriyə girib daxili babasilləri içərdən yandırır. Bütün damarı qurudur. Ondan sonra xəstə eyni gün, heç yatmaya bilər pasiyan, eyni şəkildə işinə bilə gedə bilər. Heç bir problem yaranmır burada. Doktor, bununla yandırıldıqdan sonra yenidən babasilin əmələ gəlmə ehtimalı varmı? Xeyr, belə deyərdim mən sizə. Əgər Günay xanım, həmin damarlar, yandırdığımız damarlarda əsla babasil yaranma ehtimalı yoxdur. Sadəcə olaraq, bəzən pasiyentlər oturaq həyat tərzi və yaxud da uzun illər qəbizlikdən əziyyət çəkirlər. Biz əsas nədənə müalicə eləməliyik? Əgər biz müalicəni eləməsək, pasiyentlər bəzən elə düşünür ki, doktor, mən əməliyyat oldum, mən bir də daha ömürlük babasil olmaram. Elə bir şey yoxdur. Əgər ki, sizdə qəbizlik problemi varsa, artıq mən dedim, venoz kələfdən əhatə olunubdur. Yenə də hər şey özəlimizdədir demək ki. Bəli, əlbəttə. Damarda deformasiya yarana bilər. Doktor, mən istəyirəm sizi monitorun qarşısına dəvət edeyim. Çünki çox maraqlı bir mövzudur və çox yayılmış bir mövzudur. Bəli. Mən istəyərdim ki, bax, müalicəsi haqqında, babasilin müalicəsi necə aparılır və ümumiyyətlə bu babasil xəstəliyinə sadə xəstəlik kimi yanaşmaq olarmı? Mən belə deyərdim, Günay xanım, babasil xəstəliyində qanama prosesi olur. Bəzən pasiyentlər deyir ki, kimdə qanama olursa deyir ki, məndə babasildir və yaxud da anal çatdır. Çox səhlənkar yanaşırlar buna. Buradan qeyd eləmək istəyirəm ki, qanama sadəcə babasil xəstəliyində deyil. Bu, eyni şəkildə bəd xəstəli törəmədən də yarana bilər. Yəni, buna çox ciddi yanaşsınlar. Ona görə hər pasiyentə mən deyirəm, kolonoskopik müayənədən keçmək şərtdir. Mütləqdir. Və elə tamaşaçılarımıza da səslənim, söyləyim ki, az öncə doktorun qeyd etdiyi anal çat haqqında ikinci hissədə danışacaq. Çünki elə babasil kimi anal çatlar da çox həddindən yayılıb və elə bu haqda da məlumat verəcəyik sizə. Və doktor, mən istəyərdim, bax, indi hal-hazırda videonu görürük. Bəli, bu isə longo üsula əməliyyatda əsas geniş operativ tədbirlər bunlardır. Düz bağırsaqımızdır və düz bağırsaqımızda venoz damarlarımız var. Bax, burada bir dəqiqə saxlayaq görüntünü. Bax, burada venoz kələflərimiz var bizim. Eyni şəkildə babasil düyünlərimizdir. İndi biz bunları nə edirik? Longo üsula əməliyyat budur. Xüsusi bir anaskop, eyni şəkildə anaskop göstərdim sizə. Düz bağırsağa baxırıq və bunu sirkulyar olaraq həmin bu daxili hemoroidları tikirik. Yəni, sirkulyar nə deməkdir? Yuvarlaq istiqamətdə tikirik. Tikdikdən sonra burada alətin, baxın, içəriyə daxil olur və bunun başlığında steplerlər var. Hansı ki, bunun üstündə də steplerlər var. Və biz tikdikdən sonra bu alət tapanca kimidir. Yaxınlaşdırırıq bunu. Bu steplerlər bağırsağı eyni zamanda həm kəsir babasilləri, həm də tikir. Bəli, yandırır elə bir ki, ətrafda. Və heç bir ağrı olmur. Bu, 4-cü stadiya gemoroidlarda çox gözəl, effektiv müalicə üsuludur. Yəni, bu artıq ağrılaşmış formalardadır. Bəli, bəli, ağrılaşmış formalardadır. Doktor, bir də əgər babasil vaxtında müalicə olunmazsa, mən verilişin əvvəlində söylədim ki, çox ağrı fəsadlara gətirib çıxara bilər. Hansı fəsadlar ola bilər? Günay xanım, siz az öncə dediniz. Yəni, burada qanama riski ola bilər. Yəni, qan olduğu zaman, xəstəmin səhlənkar yanaşdığı zaman nə olur? Məsələn, əgər 3-cü dərəcəli babasildirsə, artıq 4-cü dərəcəyə keçir. Səhlənkar yanaşdığına görə. Və yaxud da hər dəfə, hər gün bu adam minimal dərəcədə də olsa qan kaybı olur. Yəni, qan itirir. Və bu zaman biz nə edirik? Anemiya baş verir. Xəstə bizə gəlir, analizləri verdiririk əməliyyata görə, məsələn üçün, anemik xəstə çıxır qarşımızda. Deyirik, nə zamandan var? Deyir, doktor, bu çoxdandır məndə var, 10 ildir var, 20 ildir. Bəs necə dayanmışsan? Deyir ki,
şamlardan, xüsusi şamlardan, məlhəmlərdən istifadə edirəm. Keçici olaraq durub, təkrar yenə başlayıb. Sadəcə ağrının qarşısını alırlar. Yəni, əsas fəsadlarından biri bu ola bilər. Doktor, bu hansı üsuldur? Bu, bant ligasyon üsuldur. Rezin həlqələrdən alətimizi gətirməmişik. Yəni, belə deyərdim, baxın, tapanca kimi bir alətdir. Rezin, lastik ligasyonlar, rezin həlqələr keçir bunun başlığına. Bax, indi burada göstərəcək görüntüdə. Yəni, bunun bir ucluğu var, rezin ucluğu. Bu rezin ucluq, fikir verin, rezin ucluq girir və rezin həlqədir. Rezin həlqələr daxil olur və bu ucluq çıxır. Bu da xüsusi sorucuya bağlanır. Bu daxili babasilimizdə bayaqki anaskopumuzdur. Baxın, rezin həlqələr keçdi daxili babasilə. Və bu babasil müəyyən müddətdən sonra nekrozlaşaraq düşür öz-özünə. Yəni, müəyyən müddət deyəndə 3 gündən 5 günə. Yəni, daxildə bu boyda babasil ola bilər. Bəli, olur, olur. Bundan da böyük babasil olur. Hətta yerində qanamalar, yəni şəkərli diabetli xəstələrdə baxırsan ki, məsələn, təzyiqi olan xəstələr qan sulandırıcı dərmanlar qəbul edir. Biz onları 10 gün qabaq dayandırırıq. Çünki bunlarda qanama riski olmasın deyənə. Yəni əməliyyatdan sonra qan itirmə riski ola bilər. Bəli, bəli, bəli. İlk Avropa oyunları yüksəlir. Mən isə bu arada istəyirəm sponsorumuz haqqında məlumat verim. Nəzərinizə çatdırım ki, verilişimizə Grand Hospitalın baş sponsorluğu ilə baxırsınız. 12 mərtəbədən ibarət Respublikanın ən böyük özəl klinikalarından biridir Grand Hospital. Hər zaman sağlamlığınızın keşiyindədir. Klinika beynəlxalq standartlara cavab verən cihaz və avadanlıqlarla təmin olunmuşdur. Ünvan Akademik Həsən Əliyev 38, Qaynar Xət 11-17, şəhər nömrəsi 012-599-11-17. Çox maraqlı mövzularımız var. Bizdən uzağa getməyin, bir neçə saniyədən sonra bərabərləyəm. Haberliğimiz devam edecek. Qoşulan tamaşaçılarımızı da salamlamaq istəyirəm. Sağlam olun, davam edir. Təbii ki, Grand Hospitalın baş sponsorluğu ilə və hemoroid babasil haqqında söhbət açırıq. Dünya əhalisinin 80%-dən çoxunda yayılan bir xəstəlikdir və çox geniş yayılmış və ağır fəsadlarla müşahidə olunan bir xəstəlikdir. Söhbətimiz davam edir və studiyamızın qonağı Ümumi Cərrah, Türkiyə Koloproktoloji Cəmiyyətinin üzvü proktoloq Türkan Gündüzdür. Sizi Türkan xanım. Demək olar ki, babasil haqqında biz ətraflı danışdıq. İndi isə istərdim ki, başqa bir problemə yanaşaq. Anal çat, bayaq söz vermişdik tamaşaçılarımıza. Anal çat nədir, necə yaranır və müalicəsi necə aparılır? Anal çatda eyni şəkildə, Günay xanım, yəni ilkin qəbizlikdən, ishaldan, otaq həyat tərzindən və ən çox hamilə xanım və hamiləlikdən sonra doğuş zamanı baş verir. Yəni təbii doğumlardan sonra ən çox baş verir. Çünki bilirsiniz, doğum ümumiyyətlə ağır bir prosesdir. Bu zaman anal layihədə həm babasil xəstəliyi, həm də anal çat meydana gəlir. Burada qeyd eləmək istəyərdim ki, anal çat nə deməkdir? Anal çatda əgər xəstə defekasiya zamanı böyük bayra getdiyi zaman şiddətli ağrılardan şikayət edir. Hətta bizim yanımıza elə xəstələr gəlir ki, artıq son stadiyadadır, otura da bilmirlər. Və deyirlər ki, məsələn, həmən doktor, mən bilirəm ki, mən əməliyyatlıqam, mən əməliyyatlıqam, canım qutarsın. İllər də bunu çəkirəm. Doktor, anal çatda da babasildə olduğu kimi qanama halları olur, yoxsa yox? Sadəcə babasil xəstəliyində qanama daha çox olur. Məsələn, xəstə ağrı hiss eləməyə bilər, əgər daxili babasildirsə, böyük bayra gedəndə defekasiya zamanı görür ki, artıq bəlli bir qanama olmuş bunda. Yəni, qan daha çox olur. Amma anal çatda damca şəklində, damlama şəklində qanamalar olur. Yəni, və yaxud da özü yunduğu zaman, tualet kağızdan istifadə elədiyi zaman deyir ki, bəli, mən gördüm, məndə damca şəklində qanamalar var idi. Anal çatdan sonra böyük bayra gedəndə xəstədə ağrı olur. Yəni, babasildən ona görə fərqlənir. Yəni, bunda göynəmə, sızlama, elə bir əlini kəsərsən, elə bir ağrı olur həmin o anal bölgədə. Demək ki, onu aşkara çıxarmaq daha tez olur babasilə nisbətən. Bəli, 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 konservativ müalicəyə təbii olaraq ki, ilkin stadiyada biz dərman müalicəsi və yerli məlhəmlər olsun, şamlar olsun, onları təyin edirik. Əgər pasiyent xüsusi dietik, təbii ki, doğru bəsləmək, doğru qidalanmaq, həyat fəaliyyəti normal fəaliyyətlə olmağı məsləhət görürük. Amma bunlar nəticəsində 15 gündən sonra, 20 gündən sonra pasiyentdə artıq düzəlmə yoxdursa, biz ona operativ tədbir məsləhət görürük.
Yəni bununla da cərrahiyyə əməliyyatı üsulu ilə canını qurtara bilər pasiyentlər. Yəni qorxacaq bir şey yoxdur, sadəcə vaxtında aşkarlayıb, vaxtında həkimə müraciət etmək lazımdır. Və elə Grand Hospitalda belə bir şərait yaradır və elə proktoloq Türkan Gündüzə müraciət edə bilərsiniz və tam olaraq müayinədən də keçə bilərsiniz və əgər sizdə belə bir problemlər yaşanırsa, belə bir problemlər varsa, bunları aradan qaldıra bilərsiniz. Və bir də Türkan xanım, çox geniş yayılmış bir xəstəliyi var, hansı ki biz tez-tez onun adını eşidirik. Və söylənilənə görə qadınlarda daha çox yayılıb bu xəstəlik. Rektoseli xəstəliyi, yəni düz bağırsağın uşaqlığa sallanması. Yəni bu hansı qadınlarda daha çox olur və bunu necə aradan qaldırmaq olar? Rektoseli də gündəmin xəstəliklərindən biridir. Bu zaman xəstə şikayətə hansı şikayətlərlə gəlir bizə? Deyir ki, böyük bayra çıxanda sanki aşağı nahiyədə bir dolma, yəni doldu nəcis. Elə bir ki, böyük bayra çıxa bilmirəm. Bu zaman pasiyent özünə əli vasitəsilə kömək eləyir. Biz müayinə zamanı əlbəttə ginekoloji pozisiyada onu müayinə eləyirik. Görürük ki, düz bağırsaq əməlli başda uşaqlıq yolunda sallanıbdır. Bu zaman əlbəttə bunun belə deyərdim, konservativ müalicəsi yoxdur. Bunu biz cərrahi müalicə üsulu ilə arxa karparafiya deyilən bir əməliyyat üsulu var. Biz düz bağırsağı normal yerinə gətiririk və bundan sonra həmin şikayətlər keçib gedir xanımlarda. Bu kimlərdə olur? Ən çox doğuş zamanı, yenə də deyirəm, doğumdan sonra anal çat bəli, yəni. Bəli, anal çat necə əmələ gəlsə elə və qəbizlik yaşayan xəstələrimizdə olur. Niyə görə? Bu zaman demək düz bağırsaqlıqla uşaqlıq yolu arasında bir incə bir zar var. Devamlı gücəndiyinə görə, devamlı bu yer təzyiqə məruz qaldığına görə artıq orada necə ki göbəkdə yırtıq herniya deyirik, əmələ gəlir. Eyni şəkildə düz bağırsağın uşaqlıq yoluna sallanması da meydana gəlir. Doktor çox ətraflı məlumat verdi. İnanın ki, sizinlə söhbətdən mən doymadım. Çox ətraflı və çox geniş məlumat verdiniz. Mən istəyirəm sizi qarşıya dəvət edeyim. Təşəkkürümü bildirim, doktor. Sağ olun. Bir daha çox sağ olun. Minnətdaram sizə. Təşəkkürlərimizi bildiririk. Mən düşünürəm ki, növbəti verilişlərimizdə yenə də sizi dəvət edəcəyik. Elə bu mövzu və digər mövzular haqqında. İnşallah, təşəkkür edirəm. Təşəkkür edirəm.